Açığı Putin bunlara arxain idi. Hesab edirdi ki, o cür insanlar çox olacaq, onlar Rusiya ordusunu gücləklə qarşılayacaqlar. Bu sözleri Kanal 13 müsahibəsində Heydar Oğuz bildirib. Onun sözlerine göre Rusiya Ukrayna xalqını əzməklə büyük səhvə yol verdi. Bu səbəbdən düşündüyü erkən qələbəni qazana bilmədi. Heç bir xalqı ümumiyyətlə ram etmək mümkün deyil. Yəni bir də haqlı olan bir xalqı. O xalqı ki, o xalq nə istəyir? Avropa Birliyinə girmək istəyir, ona görə ki, daha çox inkişaf eləsin, daha sivil bir toplumda yaşasın. Bu qədər haqlı bir niyyəti olan insanları cəzalandırmaqla heç nəyə vara bilmərsən, heç nə əldə eləyə bilmərsən. Rusiyanın ümumiyyətlə taktiki səhvi oldu xalqı qarşısına almaqda. Onu da əslində elə istəmirdi, yəni gözləmirdi ki, bu cür reaksiya verərlər. Yəni mən hesab eləyirəm ki, Rusiya gözləyirdi ki, bu hücum eləyən kimi bundan qorxacaq əsgərlər, Ukrayna əsgərləri geri çəkiləcəklər və o içəridəki o 5-ci kolona, indi biz 5-ci kolon deyirik, onlarda da 5-ci kolon mövcuddur. Ümumiyyətlə bütün bu o belə deyək, Avropa belə qərb, daha doğrusu postsovet ölkələrinin hamısında o cür qüvvələr vardır, Rusa bağlı qüvvələr. Onları ayağa qaldıracaq və hakimiyyəti devirəcək. Yəni Putin əslində planı buydu. Siz bilirsiniz ki, müharibənin ilk günü hətta elə bir müraciət eləmişdi. Demişdi ki, ey Ukrayna xalqı, mən Zelenski ilə danışmaq istəmirəm. Siz onu devirin. Yəni bir prezidentin çıxışına bax. Siz onu devirin, gəlin sizinlə danışmaq mənim üçün daha rahatdır. Çünki 5-ci kolonda özünün qrupuna deyir ki, onu devirin, gəlin sizinlə danışaq. Və həqiqətən də Ukraynanın içərisində çox satqınlar vardı. Yəni belə deyək ki, Rusiya bağlı qüvvələr vardı və bunlar hakimiyyətdə də təmsil olunurdular. Siz bilirsiniz, bugün Xarkovun cənub hissəsinin qubernatorunu da belə deyək ki, deməli valisini, o merini həbs elədilər, o bir polis rəisini də həbs elədilər. Özü də hansı maddə ilə həbs elədilər? Vətənə xəyanət. Deməli bunlar həqiqətən də Rusiyaya işləyən, Rusiyaya çalışan insanlar idilər ki, bunları da o maddə ilə həbs elədilər. Eyni adamlar daha çox, hətta o rayonlardan birinin meri rəsmən Rusiyanın tərəfinə keçmişdi. Rusiyanı gülçiçəklə qarşılamışdı. İndi adı yadından çıxıb həmən şəhərin adını. Amma elə hadisələr də var idi. Açığı Putin bunlara arxain idi. Hesab edirdi ki, o cür insanlar çox olacaq, onlar Rusiya ordusunu gülçiçəklə qarşılayacaqlar və tamamilə onun gözlədiyinin əksinə hadisələr cəryan elədi. İnsanlar daha sıx şəkildə birləşdilər. Məncə Rusiyanın ən böyük taktiki səhvi bu hərəkatda, bu əməliyyatda xalqı öz qarşılarına almaq idi. Xalqı öz qarşılarına almayacaqsın. Putinin də çıxışında çox açıq şəkildə, nə bilim, Ukrayna xalqını iki yerə bölürdü. Bir tərəfdə yaxşı Ukraynalılar var idi, bir tərəfdə bender dedikləri pis Ukraynalılar vardı. Üstəlik çox axmaq bir dənə də söz deyir ki, bizim bilirsiniz ki, o şeyin, deməli, Putinin 3 əsas tələbi vardı. Bunlardan biri Ukrayna NATO üzvlüyündən imtina etsin. İkincisi Ukrayna o belə deyək, Krım üzərində suverenliyi tanısın Rusiyanın. Krımın suverenliyini tanısın. Ən əsas məsələlərdən biri bu idi ki, denazistasiya siyasəti yürütsün. Yəni oradakı olan milli qüvvələr demilitarizasiya ilə yanaşı nazizasiya deyilən bir siyasət var. Nazifikasiya, denazifikasiya deyilən bir siyasət var. Yəni nə deməkdir bu? Oradakı milli qüvvələri güya adını qoyurlar ki, onlar nazidirlər, onlar faşistlər, onlar uzaqlaşdırsın və yerlərinə kimlər gəlsin? Rus pərəslər gəlsin. Yəni sən yəni kimdir daha çox nazi burada? Kimdir daha çox faşist burada? Sən insanların milli hakimiyyətini məhv eləyib özünün hakimiyyətini qurmaq istəyirsən və bunu utanmadan da bir də ifadə edirsən.